Əli kimdir? Əli bir şəms. Əli kimdir? Əli şəmsi münəvvərdir. Əli kimdir? Əli bir durr-ı qohərdir. Əli kimdir? Əli nəfsi peyəmbərdir. Əli kimdir? Əli İslama rəhbərdir. Əli kimdir? Əli ən yaxşı ustaddır. Əli ən yaxşı valid, həm də evladdır. Əli ən yaxşı qardaş, həm də damaddır. Əli kimdir? Əli ən yaxşı həmsərdir. Əli hər nə gözəllik varsa ünvandır. Əli əsrar ilə dolmuş bir ünvandır. Görən bilmir, mələkdir, ya ki insandır. Əli kimdir? Əli qeyri-mükərrərdir. Əli hər cür gözəl əxlaqa sahibdir. Əli Peyğəmbəri İslama naibdir. Əli hər cəng meydanında qalibdir. Əli kimdir? Əli daim müzəffərdir. Əli zülmətdə bir nuri hidayətdir. Əli mütləq təriqət və şəriyyətdir. Əlini dərk elə, eyni həqiqətdir. Əli kimdir? Əli bənzərsiz öndərdir. Əlidir ruzusundan eyləyən ehsan, bayaq hacı qeyd elədi. Əlidir ruzusundan eyləyən ehsan, Əli lütfün edib daim gecə pünhan, Əlidir iblisin bağrın edən alqan, Əli kimdir? Əli Allaha nökərdir. Biley amil, Əli bir əbd-i müxləsdir. Əli Cəbrailə ustad olan kəsdir. Səsi mərazda yüksəlmiş həmin səsdir. Əli kimdir? Əli ecaza məzhərdir. Əli ecaza məzhərdir.